Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Tanınmış meyxanacı Rəşad Dağlı'nın qətl törətməsi ilə bağlı yeni detallar ortaya çıxıb. Biqaz Baku Posta istinadən xəbər verir ki, Rəşad Dağlı və qətlə yetirilən İskəndər Mehdiyev arasında münaqişəyə narkotik satanlarla bağlı meyxananın, daha dəqiqi bu meyxanaya görə İskəndər Mehdiyevin söyüş söyməsinin səbəb olduğu bildirilsə də, əslində onların arasında münasibətlər bu olaya qədər gərginləşib. Məlumatlı mənbənin bildirdiyinə görə, uzun illərdir dostluq edən Rəşad və İskəndərin münasibəti pul məsələsinə görə korlanıb. Belə ki, qətildən bir neçə gün öncə İskəndər Rəşaddan 3000 manat pul istəyib. Hətta İskəndərin bu istəyini xaiş yox, tələb kimi irəli sürdüyü və son günlər bu tələbi bir neçə dəfə səsləndirdiyi bildirilir. Rəşadın ona hər dəfə yox cavabı verməsi isə İskəndərin xoşuna gəlməyib. Mənbə onu da bildirib ki, bundan sonra İskəndər Rəşadın narkotik satanlarla bağlı meyxanasına ilişib və onun ünvanına söyüş söyüb. Bu isə Rəşadı özündən çıxaran son damla olub. Bu hadisədən sonra tərəflər münasibətlərini aydınlaşdırmaq üçün görüşüblər. Aralarında yaranan mübahisə zamanı Rəşad İskəndərin ürək nahiyəsinə 9 bıçaq zərbəsi vurub. Nəticədə o ölüb. Qətl törədən Rəşad Dağlı isə könüllü Yasamal polisinə gələrək təslim olub. Xatırladaq ki, İskəndər Mehdiyev 15 gün əvvəl həbsdən çıxınmış. O, Cinayət Məcəlləsinin küllü miqdarda narkotik vasitələrinin qanunsuz dövriyəsi maddəsi ilə ittiham olunaraq həbs edilib. İskəndər Mehdiyevin digər məşhur meyxana ustası Ələkbər Yasamalının dayısı oğlu olduğu bildirilir. Hazırda onun qətri ilə bağlı Qaradağ rayon prokurorluğu tərəfindən araşdırmalar davam etdirilir.